Hanımlar ve canablar, söz gelsin, başlıyor. Karşılayın, verilişin aparıcısı Müşfik Şahverdi. Akşamınız xeyir olsun hanımlar ve canablar. Vaxtımıza, vədimizə sadiq durub, yenə də eyni məkanda görüşünüzə gəldik. Atalar yaxşı deyiblər. Deyir, sözünü de, atını min, çap. Bugün yenə də iki komanda yarışacaq. Görək, hansı komanda belə maraqlı söz deyib. Sponsorumuz Offside Mağazalar şəbəkəsindən bol-bol hədiyyələr qazanıb, sonra da atını minib, çapacaq. Bəlkə bu üstü hədiyyələrlə dolu at səni finala, yəni avtomobilə doğru apalır. Bilmək olmaz. Təbii ki, bunu sonda biləcəyik. Əzərim, Sopsan boyalarının baş sponsorluğu ilə söz gəlsin, başladı. Komandalarımızı dəvət edirəm. Baş, Life komandası gəlsin. Region 04 gəlir. Region 04 komandası buyursun. Hoş gəlmisiniz. Çox maraqlıdır bu ad. Baş Laiski. Bu ad bizim kəndimizin adıdır. Biz Şəki rayonunun Baş Laiski kəndindən qatılırıq. Ah sizin gözünüzüm. A sizin sözozim. Mən haralıyım bilirsiniz? Lənkəran. Lənkəranlı. Lənkəranlı idim. Hal-hazırda Şəkili. Lənkəranlı idim deyirlər, evlənəndən sonra keçdin oldun Şəki. Buradan bütün Şəkilləri salamlayıram. Bu zamana qədər Şəki ilə məni bağlayan heç bir şey yox idi, amma təbii ki, bundan sonra məni Şəki ilə bağlayan artıq nəsə var. Hoş gəlmişsiniz. Çox. Komanda üzvlərini təqdim elə, özünü. Mən Zavid. Nə işlə məşğulsuz? Zavid. Dərman şirkətində işləyirəm. Dərman şirkətində işləyirsiniz, dərman işinə baxırsınız. Bən. Aha, bəs dostlarınız? Dostum Anar, bibim oğlu Səyavuş, əmim oğlu Elsəvər. Nə işlə məşğulsuzlar? Tələbədirlər. Hər üçü tələbədir bən. Hər üçünüz tələbəsiniz, ha? Bəli. İndi tələbələrin dərs oxuyub və yaxud da dərsdə yatmaqlarını indi biləcəyik. Mənim cavablardan. Eldəniz. O bir Amerikanlı bir Hollywood ulduzu var. Buna bənzətdim ha. Belə daz, keçəl, dizansıdır o da. Adını tam yadıma sala bilmədim. Qəşəng kostyumum var. Elə atırsan, geyinirsən. Təbii ki. Özümdən asılı bir var ki, elə harada gəldi reklam, bir də var ki, doğrudan da kostyum görəndə özümü saxlaya bilmirəm. Yəni, soruşuram, elə atıstandır yoxsa yox. Çünki axı mən, üzrəm belə, elə atıstan geyinirəm. Elə at modalar evinə bir alqış gəlsin. Buyur, özünü təqdim elə. Mən Eldəniz, Arzum Aşbazam, aha. Gənc həvəskar aktyorlarımız. Samir, Abbas, Elçin. Əla, gənc həvəskar aktyorlar və bizim aşbaz qardaşımız. Bəli, bəli. Belə ən yaxşı yeməklərin hansıdır? Ən yaxşı yeməklərdən bozbaş. Hə! Bu dəqiqə bilsən, neyin yərdim o bozbaşı? Girə bu, oturardım kasanın içində. Hamil. Azmışam doğrudan. Mən bura kapitanları dəvət edirəm. Bu üçün Cavid və Eldəniz. Sadə oyun şərtlərini sizə deyirəm. Şəhərə çıxıb qarşımıza keçən 100 insana sual veririk. Aldığımız 6 populyar cavabı, yəni cavablar içərisindən 6 populyarını seçib lövhəyə yerləşdiririk. Düyməni ilk basan kapitan cavab verəcək, doğru olsa onun komandası ilə davam edəcək. Dərsdən əlavə valideynlər uşaqlarının nə ilə məşğul olmasını istəyirlər? Buyur. İdman. İdmana yönəldirlər. Aha. Baxaq görə bu cavab var, yoxsa yox?
Buyurun Eldəniz bəy. Mənim fikrimcə əsasən musiqi sənətinə, yəni hər hansı bir musiqi. Nə məşğul olmağa? Musiqiyə yönləndirməyə əsasən. Aha. Bizim Eldəniz aşbaz qardaşımız fikirləşir ki, bəli. Musiqi. Bəli. Musiqi. Ola bilər. Musiqi. Gəlin baxaq. Var belə cavabı yoxsa yoxdur? Bu deməkdir ki, biz region 04-dən davam edirik. Buyurun yerinizə. Bir-birinizə kömək eləmək olmaz. Yəni, hər hənin öz fikri olsa daha yaxşı olar. Dərsdən əlavə valideynlər uşaqlarını nə ilə məşğul olmağa yəni, dəvət edirlər? İstəyirlər ki, dərsdən əlavə, yəni bunun içində hər şey daxildir. İstəmirəm sizə bir ipucu verim. Yəni, hər şey daxildir. Dərsdən əlavə. Əyləncə mərkəzlərinə belə göndərim. Əyləncə mərkəzinə yollayır ki, geçsin orada, bəli. Onunla məşğul olsun. Olsun, yaxşı. Nə deyirəm? Dərsdən əlavə, valideyn deyir ki, əyləncə mərkəzinə. Get orada, nə bilmək, neyin sənə, axşam gəl. Baxa görə belə bir cavab var. Aha, yoxdur. Abbas. Dərsdən əlavə valideynlər uşaqlarını nə ilə məşğul olmağa olmalarını istəyir? Nə ilə istəyirlər, qardaş? Görməmsiniz uşağı dərsdən əlavə hara yönləndirirlər? Nə iş görməyə? Rəssamçılıq, yəni. Necə? Rəssamçılığa. Baxaq görə bu cavab var, yoxsa yox? Varsa söz gəlsin. Yoxdur, artıq ikinci səhvinizdir. Bir səhvdə olsa, cavab haqqı keçəcək qarşı tərəfə. Belə yığdığınız halda belə də normaldır. Dərsdən əlavə valideynlər uşaqlarını hara yönləndirirlər, nəyə yönləndirirlər? Mütaliyə, kitab oxumaq. Bəli. Mütaliyə edəmək. Kitab Konkret cavabdır sizə bu? Kitab oxumaq. Bəli. Varsa söz gəlsin. Bir cavab verəcək kapitan. Doğru olsa 31 xal götürsə keçirir ikinci mərhələ. Doğru olmasa heç bir şey, özlərinə qalır xalları. Dərsdən sonra valideynlər uşaqlarını hara yönləndirirlər? Üzgüçülük. Üzgüçülüyə. Bu da bir idmanın növüdür. Yəni, idman, bayaq siz demişdiniz, amma bu bütövlükdə həm onun içində çox idman növləri var da. Konkret cavab budur, bəli, üzgüçülük. İndi baxa görə bu cavab var, yoxsa yoxdur? Var, düzdür, çox hal qazana bilərdiniz, amma 51 də normaldır, qazandınız, sizin yığdığınız hallar da keçdi qarşı tərəfə. İndi bir şey deyim sizə, maraqlıdır sizin üçün açıq görə bu suala nə cavab vermişlər? Bəli. Və bəlkə deyirəm, tam başa düşdü sualı, bir dənə elə belə qəbul olunmasa da bir cavab alaq sizdən, nə deyərdiniz, indi nə deyərdiniz? Futbol deyərdiniz. Futbol deyərdiniz. Siz nə deyərdiniz? Gəzinti, ekskursiya gəzinti. Yaxşı. Gəlin ikinci ən populyar cavabı açıq. Rəqsə. Adətən siz uşaqlarını rəqsə yönəldirlər valideynlər dərsdən sonra. Dördüncünü açıq. Bu dəqiqə insanlar dərsdən sonra ingilis dilinə, rus dilinə, başqa xarici dillərə uşaqlarını qoyurlar ki, daha da yəni, puxtələşsinlər, daha da çox dillər bilsinlər. Gələcəkləri üçün filan. Niyə ilişirsiniz bilmirəm. Hədiyəli cavab idi, getdi. Beşincini açaq. Bəli, bunu gecəyiz artıq. Abdan deməli deyil. Altını açaq. Hamısı da ən populyarlar idi. Ən populyarlar. Tapa bilmədik. Birinci mərhələmiz başa çatdı. Birinci mərhələnin qalibləri Baş Laiski komandasıdır.
Sopsan boyaları yenə bir yeniliyə ilk imzasını attı. Belə ki, Sopsan rəngləndirmə sistemi ilə siz vaxtınıza qənaət edərək 20 deyil, 10 deyil, cəmi 5 dəqiqəyə istədiyiniz rəngi kataloqdan seçirsiniz. Kompüter vasitəsilə elə yerində, mağazadan ayrılmadan cəmi 5 dəqiqəyə əldə edirsiniz. Ən əsası da odur ki, rəngli boyaların bir çoxunu siz ağ rəng qiymətlə əldə edəcəksiniz. Sopsan, dünya boyandıqca gözəldir. Offsite mağazalar şəbəkəsindən siz bütün növ məktəb və ofis ləvazimatlarını əldə edə bilərsiniz. Offsite mağazalar şəbəkəsində sizə təqdim olunan ekoloji təmiz, Oyal markalı məktəb ləvazimatlarını uşaqlar hər zaman sevə-sevə istifadə edir. Asis markalı ofis ləvazimatları isə müasir ofislərin olmazsa olmazıdır. Əziz xanımlar, Offsite mağazalar şəbəkəsi sizləri də unutmayıb. Burada siz Quix elektrik avadanlıqlarını, Frozen alman markalı mətbəx əşyalarını, həmçinin sil-sil təmizlik məhsullarını da əldə edə bilərsiniz. 3w.offsite.com saytından onlayn sifarişlərinizi verə bilərsiniz. Offsite mağazaları şəhərimizin müxtəlif yerlərində var. Ekranda gördüyünüz ünvanlara müraciət edin, məhsullarınızdan əldə edin. İkinci mərhələmizə başlayırıq. İkinci mərhələmizdə açılan xanalarda olan xallar 2-yə vurulacaq. Komandalar olub ki, burada 300-400 xal qazanıblar. Hədiyə otağına girəndə şoka düşüblər. Çünki Offsite mağazalar şəbəkəsindən bizdə bol-bol hədiyələr var. Mən bura Samir bəyi dəvət edirəm və Anar bəyi buyursunlar yanına. Eyni ilə. Kim düyməni birinci baxsa o cavab verəcək. Övladınızın nədə, hansı xasiyyətinin həyat yoldaşınıza oxşamağını istəmirsiniz? Buyur, qardaşım. Deyingən olma. Deyingən olması. Çox tanışma. Bəli. Düzdür. Ola bilər. Məncə ola bilər. Baxaq. Görə bu cavab var, yoxsa yoxdur? Özü də hədiyəli cavabdır. Evladınızın nədə və hansı xasiyyətinin həyat yoldaşınıza oxşamağını istəmirsiniz? Yəni ki, oxşamasın ona. Qısqanc olmaq. Qısqanc olmağında. Baxaq görək, var bu cavab yoxsa yoxdur? Buyurun yerlərinizə, biz davam edəcəyik. Başlayıq komandası ilə. Bəli, bizim Ləman xanımımız hədiyələri gətirir. Buyur, qardaş, ses birini. Yaşı. Tərazi. Xeyirli olsun. Xeyavuş, övladınızın nədə? Hansı xasiyyətinin həyat yoldaşınıza oxşamağını istəmirsiniz? Gec hazırlaşmaq. Gec hazırlaşmaq? Bəli. Aha. Baxa görə var bu cavab, yoxsa yox? Elsəvər, övladınızın nədə hansı xasiyyətini həyat yoldaşınıza oxşamağını istəmirsiniz? Bədxərc olması. Bədxərc olmasına? Bəli. Aha, baxa görə var bu cavab, yoxsa yoxdur? Cavid, bir dənə səhv olsa, cavab haqqı keçəcək qarşı tərəfə, bu 21 halda, yəni 2-yə vurulmuş vəziyyətdə keçir onlara. Evladınızın nədə, hansı xasiyyətinin həyat yoldaşınıza oxşamağını istəmirsiniz? Səliqəsiz dağınıq olmağı. Baxa görə var bu cavab, yoxsa yox? Buyurun. Evladınızın nədə, hansı xasiyyətinin həyat yoldaşınıza oxşamağını istəmirsiniz? Kapitan, buyur. Laqeyd olmağını. Laqeyd olmağını da? Hə, də yəni.
diqqətsiz olmalı. Qəbul edirik, baxırıq görə var belə bir cavab, yoxsa yox. Doğru cavab tapa bilmədiniz. Gəlin bir yerdə baxaq görək şəhər cəmaatı bu suala nə cavablar verib. Gəlin baxaq. Birinci populyar xananı açaq. Pis fərdlərdə təbii ki ata içki içirsə, siqaret çəkirsə valideyn istəyir ki, yəni həyat yoldaşına oxşamasın ləkələrdə. Ən sadə və asan sual cavabı idi, tapa bilmədiniz. İkinciyə baxaq. Uğursuzluqda, yəni bəxt deyirlər ki, mənim bəxtim səndə olmasın, sənin taleyin belə olsun, sən belə eləyəsən, sənin gələcəyin belə olsun, sən atan kimi işləməyəsən, sən atan əziyyətlərini çəkməyəsən o mənada. Dördü açaq. Gec evlənməkdə. Bəli. Ata 35 yaşında, 40 yaşında evlənibsə, deyir ki, istəmir də, uşaq da o yaşda evlənsin. Beşi açaq. Gəl, altını da açaq. İkinci mərhələmizə başa çatdı. İkinci mərhələnin qalibləri Başlayız komandası oldu. Üçüncü mərhələmiz əksinə oyun adlandırılır. Yəni biz bu dəfə ən populyar olanları yox, ən az populyar olanları tapmalıyıq ki, ən çox hal qazanaq. Məsələn üçün, biz 5-ci, 6-cı xananı aça bilsək və yaxud da 4-ü ən azından aça bilsək, 100-dən yuxarı hal var. Hətta 6-nı aça bilsək, 200-ə qədər hal qazana bilərik. Sualı səsləndirirəm. Fikirləşəcəksiniz komanda şəklində. Ondan sonra kapitanlar cavab verəcəklər. Mehmanxanada tutduğunuz nömrədə nə ola bilər ki, siz nömrəni dəyişmək istəyəsiz. Buyurun. Vaxt tamamdır. Ən az halı olan komandadan başlayacaq, yəni cavab alacaq. Region 04. Mehmanxanada tutduğunuz nömrədə nə ola bilər ki, siz nömrəni dəyişməksiniz? Natəmizlik. Qəbul edirik, buyurun. İstilik sistemi. İstilik sistemi işləmir. Qəbul elədik. İstilik sistemi və natəmizlik, dedi qardaşımız. Bu cavabların doğru olmadığını reklamlardan sonra biləcəyik. Sopsan boyaları yenə bir yeniliyə ilk imzasını attı. Belə ki, Sopsan rəngləndirmə sistemi ilə siz vaxtınıza qənaət edərək 20 deyil, 10 deyil, cəmi 5 dəqiqəyə istədiyiniz rəngi kataloqdan seçirsiniz. Kompüter vasitəsilə elə yerində, mağazadan ayrılmadan cəmi 5 dəqiqəyə əldə edirsiniz. Ən əsası da odur ki, rəngli boyaların bir çoxunu siz ağ rəng qiymətlə əldə edəcəksiniz. Sopsan, dünya boyandıqca gözəldir.
Offsite mağazalar şəbəkəsindən siz bütün növ məktəb və ofis ləvazimatlarını əldə edə bilərsiniz. Offsite mağazalar şəbəkəsində sizə təqdim olunan ekoloji təmiz, Oyal markalı məktəb ləvazimatlarını uşaqlar hər zaman sevə-sevə istifadə edir. Asis markalı ofis ləvazimatları isə müasir ofislərin olmazsa olmazıdır. Əziz xanımlar, Offsite mağazalar şəbəkəsi sizləri də unutmayıb. Burada siz Quix elektrik avadanlıqlarını, Frauzen alman markalı mətbəx əşyalarını, həmçinin sil-sil təmizlik məhsullarını da əldə edə bilərsiniz. 3w.offsite.com saytından onlayn sifarişlərinizi verə bilərsiniz. Offsite mağazaları şəhərimizin müxtəlif yerlərində var. Ekranda gördüyünüz ünvanlara müraciət edin, məhsullarımızdan əldə edin. Reklamlar bitdi. Əziz tamaşaçılar, onu da xatırladım ki, söz gəlsin verilişinə. Sopsan boyalarının baş sponsorluğu ilə baxırsınız. Mehmanxanada tutduğunuz nömrədə nə ola bilər ki, nə baş verə bilər ki, siz o nömrəni dəyişməli olasınız? Nədən narazı ola bilərsiniz yəni? Natəmizliyindən və istilik sisteminin olmamasından. Bu cavablar sizcə populyar cavab ola bilər. Amma bizə ən az populyar lazımdır əslində, xalız çox olsun. Ola bilər. Sizcə bəs? Ola bilər, mümkün. Neçənci xananı açıq sizin üçün? Sizin eşqinizə. Üçüncü xananı. Üç. Bəs sizdə? Dörd. Dörd. Əla. İnan var, amma 5-6-ya heç kim yaxın gəlmir. Gəlin, 3-ü açıq. Havalandırma işləmi. Olmadı heç birisinin cavabı. Gəlin, 4-ü açıq. Bəli, şəxsən mən gözəl görüntünün dəlisiyəm. Yəni, xaricdə də, səfərdə də olanlara çalışıram ki, otel üzbəyüz elə bir mənzərəli bir məkana baxsın ki, adam səhər yerindən duranda orada bir ləzzət alsın. Beşi də açaq, beşi də açaq. Otaqdan söhbət gedirsə, ümumi oteldən söhbət gedmir də, otaqdan söhbət gedirsə, adi sadə bir şeydir, deyə bilərsiniz ki, otağın suyu gəlir, başqa otağa keçirəm. Sizin verdiyiniz cavablar məncə belə fikirləşim ki, ümumi mehmanxanaya aid olan bir şeydir. Amma yenə bilmək olmaz, bəlkə də var, bilmirəm. Gəlin, ikini açaq, görə iki dənə var. Yan otaqdakı qonşu narahatlığa səbəb olur, onun üçün də istəmir, deyə qardaş, mən başqa bir otağa keçir, burdan çox səsçü gəlir. İndi belə çıxır ki, sizin cavablarınız ya sizin, ya sizin, birinizdə birdədir, birinizdə altıdadır. Ya da birinizin cavabı orada var, yəni ya birinci xanada, ya altıncı xanada, birinizdə ümumiyyətlə yoxdur. Və yaxud da heç birimizin cavabı yoxdur bu lövhədə. Altını açaq, biri açaq. Altını. Risk eləyirik, qadanalım altını. Görək altını, xalını kim yiyəcək? Açaq altını.
otaqda cüzdülər var. Yandıcılar. Demək, birinizin cavabı yoxdur. Yəni, artıq bir xana qalıb da. Yenə deyirəm, ola da bilər, heç birinizin cavabı yoxdur. Gəlin, biri də açaq. Sizin verdiyiniz cavab ən populyar cavab idi, əzizlərim. Ola bilər bu sizin, bizim aramızda ən populyar olmasın, deyək ki, yox, mənim üçün, mən şəxsən ən çox deyərdim ki, nə bilim, suyu gəlmədi və yaxud da havalandırma yaxşı işləmir, məni yan otağa keçirdin. Ümumiyyətlə, bu havalandırma, bilirsiniz də, yəni, həm sərinləndirici də ona daxildir otellər, mehmanxanalarda. Yəni, deyərdim ki, o işləmir deyənə, keçirəm o bir otaq. Amma natəmizlik həm hər mehmanxanada olmur. Bəlkə də biz onu az deyərdik, amma görürsünüz, cəmaat çox. Üçüncü mərhələmiz də başa çatdı. Üçüncü mərhələnin qalibləri region 04 oldu. Amma hal üstünlüyünə görə təbii ki, oyunun qalibi Baş Laiski komandası oldu. Həblə sizin göz olsayım, biz indi region komandasını yola salacaq. Ondan sonra sizlə final oyununu oynayacaq. Çox sağ olun ki, gəldiniz qardaşlar. Maraqlı oyun göstərdiniz. Biz sizi yola salacaq və sizlə final oyunumuzu oynayacaq. Final oyunu da hər dəfə qeyd etdiyim kimi Yeni il öncəsi finalçıların görüşü olacaq və hədiyəmiz avtomobildir, bunu hər kəs bilir. Əlavə 200 hal qazanmaq lazım olacaq bu komandaya ki, finala vəsiqə ilə gəlsinlər. Buyurun, sizi yola salaq. Bəli, davam edirik. Region 04 komandasını yola saldıq. Buyurun, siz də hədiyələrinizi seçin. Elektrikli üz qırxan. Bir ədəd elektrikli üz qırxan. Qardaş, baxır mənə. Nə deyim? Dördünüzə iş edərsiniz, hə? Bir... Qardaşım bugün ad günüdür, ona hədiyə eləmək istəyirik, götürüm onu. Bax, əzizlərim, ona görə də mərhələdə yaxşı oyun göstərmək lazımdır ki, ürəyiniz istəyən hədiyələri götürə bilək. Bəli, Siyavuşun bu günə ad günüdür. Uşaqlar deyirlər ki, biz elektrikli üz qırxanı hədiyə edirik Siyavuşa. Aha, yerdə də 23 xalınız var. Nə istəyirsiniz? Saç şəkilləndiricisi. Bir dənə də biz sizin xalanızın üstünü düzəldirik, sizə bir dənə saç şəkilləndirici. Hal hal xoşunuz olsun. Sağ Bir nəfər hazır cavab buyuracaq 20 saniyə ərzində 5 suala cavab verəcək və finala vəsiqə qazanacaq. Yəni, bu fikirdir hələ. Kim gələcək? Buyursun yanıma, gözləyirəm. Şərtləri deyirəm. Məsələn üçün, sizdən başlasaq, Siyavuş. Anarı yola salacaq. Yəni, bizi eşitməsin deyənə. Gedib biraz öz üçün gəzik-gəzək. Həmən vaxt mən sizə 20 saniyə ərzində 5 sual verəcəm və 5 cavab alacam. 20 saniyə bitdikdən sonra baxacaq.
görək verdiyiniz cavablar sizə nə qədər hal qazandırdı. Baxdıqdan sonra keçəcəksiniz dostlarınızın yanına, mən bura Anarı dəvət edəcəm. Eyni ilə həmən 5 sualı Anara verəcəm. Amma Anarın 25 saniyə vaxtı olacaq. 5 saniyə ona görə artıq veririk ki, cavablar eyni olsa, yəni sizin verdiyiniz cavabdan eyni olsa, mən sizə dəyişdirəcəm. Çünki yenə xatırladıram, suallar eyni olacaq hər ikinizə. İndi siz deyin, kimdən başlayaq birinci? Anar böyükdür. Anardan başlayaq. Onda sizi yola sağlıq, buyurun. Anar. Hı. 20 saniyə vaxtım var. 5 sual. Tez-tez cavab verməlisən. Yenə deyirəm, bu cavablar, yəni ikinizin bir yerdə toplamında 200 xal olmalıdır ki, biz sizə vəsiqə verək finala. Aydın. Başlayaq. Buyurun. Yay mövsümündə işi yağ kimi gedən biznes növü hansıdır? Çimərlik. İnsanın əhvalı nədən asılıdır? Tez. Tez. Sevgidən. Hansı rəqəmlərin düşər-düşməzi var? 13. Rəfdə nə var? Kitab. Harda sizdə imza tələb edirlər? Universitetdə. Universitetdə, bəli. Baxaq, görək, vəziyyət necədir? Gəl. Sual vermişdim ki, yay mövsümündə işi yağ kimi gedən biznes növü hansıdır? Çimərlik. Çimərlik. Bəli. Aha. İndi bax, Hacıya görə çimərlik deyənlər olub mu, yoxsa olmuyor? Ooo, deyənlər olur. Amma qardaşım, sən dondurma desəydin, 48 xal qazanacaqdın. Dondurma, yay mövsümü. İnsanın əhvalı nədən asılıdır? Nə demişdin? Sevgi. Sevgidən asılıdır. Deyən olmuyor. Bax, ona görə deyirdim ki, saniyə düzdür, az da, amma düzgün qəbul eləmək lazımdır. Bax, sən desəydin ki, məsələm üçün insanın əhvalı havadan asılıdır. Havanın bugün necə olmasından. Desəydin ki, cibinin pulunun miqdarından əhval, pul var bugün, ayyəs, həyat mənimdir, pul yoxdur, dilxorçuluq. Desəydin ki, səhətindən, səhət yerindədir, əhval da superdir. Hansı rəqəmlərin düşər-düşməzi var? 13. 13. Bəli, 13 rəqəmi. Amma 7 rəqəmi ən populyar olanlardandır. 7. Rəfdə nə var? Kitab. Aha, hələ görə kitab deyənlər neçə nəfər olur? Aha. 31 nəfər. Rəftə desəydin şəkili var, xatirə verilən əşya var, biraz az xal olacaqdır, amma ən populyarı kitabdır. Harda sizdən imza tələb edirlər? Universitet. Baxaq, görək, universitet deyənlər olub mu? Harda sizdən imza tələb edirlər? Universitetdə. Siz universitetə girəndə imza atırsınız, nəyəsə? Bəli. Hər girirsən də? Yox. Bilirsiniz nəyə görə? Çünki, harada imza atırsan? Bankda, polis şöbəsində, ərzə yazarkən, anket doldurarkən, bəli, işə qəbul olarkən. Anladın mı, dostum? Buyur. Belə də, görək, o biri dostumuz nə edəcək?
Mən ikinci iştirakçımızı dəvət edirəm meydana, buyursun. Siyavuş, görə Siyavuş nə edəcək? Siyavuş, 25 saniyəm var. Dostun belə də tam deməzdim ki, yəni yaxşı iştirak elədi. Üçün yarısından çoxunu sənin üzərində saxlayıb. Gör nə edirsən. Başlayaq. Başlayın. 25 saniyə var. Yay mövsümündə işi yağ kimi gedən biznes növü hansıdır? Turizm. İnsanın əhvalı nədən asıdır? Hadisələrdən. Hansı rəqəmlərin düşər-düşməzi var? 13. Dəyiş? 7. Rəftə nə var? Rəftə kitab. Dəyiş? Dəftər. Harada sizdən imza tələb olunur? İşə girəndə. Bəli. Hə, baxaq görək Siyavuş neynədir. Gəl Siyavuş. Aha, yay mövsümündə işi yağ kimi gedən biznes növə hansıdır? Turizm. Turizm. Aha, görək. Sadəcə bu siyahiyə daxil olmuyor. Dondurma onların ən populyarıdır. Sərinləndirici içkilər. Nə bilim, çimərlik geyim mağazaları. İnsanın əhvalı nədən asılıdır? Hadisələrdən. Hadisələrdən. Baxaq. Bayaq dediyim kimi, cibindəki pulun miqdarından desəydin, nə bilim, ətrafındakı insanlardan desəydin, havadan desəydin, daha çox xalq qazana bilərdin. Hansı rəqəmlərin düşər-düşməzi var? 7. 7. Baxaq. Ən populyar cavab 7. Rəftə nə var? Dəftər. Dəftər. Yey. Rəftə jurnal yerək deyəydin, rəftə xatirə verilən əşya deyəydin gərək, şəkil deyəydin gərək, oğul balar. Harada sizə imza, harada sizdən imza tələb edirlər? İş qəbulunda. Harada? İş qəbulunda. İş qəbulunda. İşə girəndə. Bəli. Elə demişdin? Bəli. İşə girəndə. Bax, onu öyrə deyirəm ki, ən populyar olanları var ki, bankda, poç məntəqəsi, polis şöbəsi, ərzə yazanda, nə bilmi, anket dolduranda çox şeylər vardı ki, onların halları daha çox idi ki, nəinki işə girəndənin. Təəssüf, mən sizə deyim ki, bunun halı onsuz 30 da olsaydı belə, siz yenə də final vəsiqə qazana bilmirdiniz. Buyurun. Mən sizi təbrik edirəm, finala vəsiqə qazana bilmədiniz, amma bugünün qalibləriniz. Baş Laiski komandası bugünün qalibidir. Belə əziz tamaşaçılarımız, bu günümüz də belə bitdi. Amma hələ bu yolun başlanğıcıdır. Hələm, əyləncə, rəqabət,
hədiyyələr dolu anlar hələ irəlidədir. Onun üçün də gecikməmisiniz. Bax, bu dəqiqə ekranda gördüyünüz nömrəyə zəng vurun, bizə qoşulun. Sadəcə istədiyimiz budur. Gəlin, yarışın, bol-bol hədiyyələr qazanın. Bizim istədiyimiz yalnız və yalnız budur sizdən, əziz tamaşaçılarımız. Bəs onda hər dəfə olduğu kimi yenə də təşəkkürlərim var. Təşəkkürlərim başlayır kimdən? Bəli. Azərbaycanın bir nömrə yerli brendi Elat Modalar evindən başlayıram həmişə. Başda Emin qardaşım olmaqla bütün komandaya burdan dərin-dərin təşəkkürümü bildirirəm ki, hər verilişdə mənim üçün super kostyumlar, pencəklər, jiletlər tikirlər. Bax, bu cür dəbli görsənməyimin səbəbkarı sizlərsiniz. Ötürəm sizləri. Və bizim verişimizi hər zaman ışıqlandıran bir dostumuz var, Vüsal qardaşımız, bizim fotoqrafımız. Vüsala da buradan çox sağ ol deyirik. Vüsalın çəkdiyi maraqlı şəkillər var. Mənə bir iki gün göstərir, özüm şoka düşürəm. Bəzi momentləri necə tutubsa, özüm şoka düşdüm. Əgər o şoka düşməli şəkilləri izləmək istəyirsinizsə, o zaman bizim Instagram səhifəsinə daxil olun və oradan izləyin. Ən sonda isə ən böyük təşəkkürlər sponsorlarımıza düşür. Söz gəlsin verilişinin ərsəyə gəlməsinə bizə dəstək olan baş sponsorumuz Sopsan Boyaları və sponsorumuz Offside Mağazalar Şəbəkəsinə dərin-dərin təşəkkürlər edirik. Çox sağ olun, var olun ki, bizləri seçmisiniz. Bizsə, təbii ki, görüşərik.